Nobel mükafatlısı İsrailli biyofizik Michael Levit, Çin'de koronavirüs infeksiyasının azalmasının, koronavirüs pandemiyasının sonunun yaxınlaşdığına işarə vurduğunu bildirib. Xəbər Global məlumat verir ki, biyofizik Çin'in Hubei eyaletinde yaşayan həmkarları ilə məsləhətləşdikdən sonra araşdırma aparmaq qərarına gəlib. O, infeksiyaya yoluxanların sayının hər gün 30% artaraq yayılmanın eyni templə davam etdiyi təqdirdə bütün dünyanın 90 gün ərzində virusa yoluxa biləcəyini qeyd edib. Ancaq Levit rəqəmlərin artması ilə birlikdə ümumi görüntünün dəyişdiyini anlayıb. Belə ki, fevralın birinə olan statistikaya nəzər yetirildiyi zaman Hubei əyalətində gündə 1800 yeni yoluxma hadisəsinin ortaya çıxdığı məlum olub. Fevralın 6-sında bu sayı günlük 4700 nəfərə çatsa da, fevralın 7-sində vəziyyət dəyişib. Levit infeksiyaya yeni yoluxma hallarının sayının azalmağa başladığını müşahidə edib və bunun pandemiyanın nə zaman bitəcəyini daha yaxşı təxmin etməyə imkan verdiyini bildirib. O, Çində vəziyyətin 2 həftə ərzində yaxşılaşacağı, virusun tamamilə yox olacağı qənaətinə gəlib.